Əksər sürücülər var ki, yol hərəkəti qaydalarına əməl etmirlər. Onlar işıqforun tələblərinə diqqət yetirmədən qırmızı işıq yandıqda yolu keçirlər və həm piyadalara, həm də özlərinə ciddi təhlükə yaradırlar. Sonda da bədbəxt hadisə qaçılmaz olur. Belə sürücülərlə bağlı mütəmadi tədbirlər də görülür. Əksəriyyəti bundan məlumatlı olsa da qəsdən qayda pozuntusu edirlər. Və belə olan halda da yollarda yol nəqliyyat hadisələrinin baş verməsi qaçılmaz olur. Sürücülər bilməlidirlər ki, svetoforun qırmızı işığından keçmək qadağandır, təhlükəlidir və onların bir neçə saniyə irəli düşmək istəkləri təəssüflər olsun ki, ölüm və xəsarətlə nəticələnən qəzaların baş verməsinə səbəb olur. Daxili İşlər Nazirliyi Nəqliyyat İntellektual İdarəetmə Mərkəzi olaraq bir daha sürücülərə müraciət edərək bildiririk ki, svetoforun qırmızı işığından keçməsinlər, səbirli olsunlar, təmkinli olsunlar, qəzaların baş verməsinə də səbəb olmasınlar. Bu cür hallarla tez-tez rastlaşan yalnız sürücülər deyil. Piyadalar da belə qayda pozuntusu edən yol hərəkəti iştirakçıları ilə hər gün rastlaşırlar. Rastlaşmışam, bir yox, bir neçə dəfə. Elə bilmişəm ki, günah özümdədir. Baxmışam ki, burada mənim günah yoxdur. Bu mənim yolumdur, bunu mən bu xəttdən keçməliyəm də. Hörmətlə yaşından yanaşsalar heç bir qəza olmaz, heç bir hadisə olmaz. Hazırlaşmışıq, yaşıl işıq yanır, görmüşük. Sürətlə gəlib orada qəza olub. 28 may metro stansiyasının çıxışında mən piyada keçidindən keçəndə elə bir avtomobil yaxınlaşdı, qırmızı işıq ola. Mən elə piyada keçidinə düşdüyüm anda bir də baxdım da sürətini artırdı. Halbuki qırmızı işıqdır. Ekspertlər iddia edirlər ki, belə qayda pozuntularına daha çox yağışlı havalarda və sıxlıq olan saatlarda rast gəlinir. Xüsusilə avtomatik nəzarət sistemlərinin olması bu qayda pozuntusunun azaldılmasına kömək edir. Bəs belə halların minimuma endirilməsi üçün daha hansı addımlar atılmalıdır? Təxmini araşdırmalarımıza və statistikalarımıza görə qırmızı işıqda keçən sürücülərin 75%-i real qəza şəraiti yaradırlar. Bugünkü gündə həmin cərimələrin məbləği necə deyərlər, kifayət qədər real görünür, real məbləğdir. Burada daha çox maarifləndirmə və vətəndaşlarımızın bu yöndə daha çox bilgilərə sahib olması təəssüratındayam. Kimsə bunu özü üçün bir təhlükəsiz hesab edir. Mən qırmızıda keçirəm, təhlükəsiz olur, yola sağa baxıram, sola baxıram. Əslində belə deyil. Qaydalara əməl etmək bizi sadəcə cərimələrdən yox, həm də qəzalardan qoruyur. Hər halda diqqətli olmaqda fayda var. Ələkbər Salih, Sabir Şahvələdov, Telesər.